FETÖ terör təşkilatına üzv olmaqda ittiham olunan Azərbaycanlı iş adamı Mübariz Məsimovun 15 sentyabrda məhkəməsi keçirilib. 15 ilə qədər həbs istənilən Məsimov məhkəmədə ifadə verib. Palmalinin prezidenti İstanbul 27 Ağır Cəza Məhkəməsində ona qarşı olan ittihamları qəbul etməyib və bunu əsassız adlandırıb. 1993-cü ildən ailəsi ilə Türkiyədə yaşadığını bildirən Məsimov qeyd edib ki, əleyhinə ifadə verənlər uzun müddət onun rəhbərliyi altında çalışıb. Bəziləri dələduzluq etdikləri üçün işdən çıxarılıb. Onların şirkətə ziyan vurması ilə bağlı məhkəməyə müraciət olunub. Məsimov FETÖ terror təşkilatına üzv olmaq iddiasına da münasibət bildirib. Atatürk və Türk milləti sevdalısıyam. Mən heç vaxt xain təşkilatın içində olmamışam. 15 ildir yanımda çalışan insanların ağlına indi gəlib. FETÖ-çü olduğum, mənim ailəmdə də şəhidlər olduğu üçün polislərə, hüquq mühafizə təşkilatına yardım edirəm. Məzhəbim şiyyədir və məzhəbimdə təriqət yoxdur. Məsimov ifadəsində hazırda FETÖ fərarisi kimi axtarışda olan iş adamı İhsan Kalqavanla münasibətinə də aydınlıq gətirib. O bildirib ki, Kalqavanla ancaq ticarət işləri ilə əlaqələr görüşüb. Məsimov Kalqavanın FETÖ-çü olmasından bixəbər olduğunu qeyd edib. Məsimov ifadəsində iki dəfə Fətullah Gülənə görüşdüyünü də bildirib. İlk görüş məni iftar üçün Amerikaya çağırmaları ilə olub. Mən də o gün içki içmişdim. Bu səbəbdən getmək istəməsəm də israr etdilər. Hoca deyilən adam yanında oturmağımı istədi. Mən də içkiliyəm, qalxa bilərəmmi? Dedim. O isə cavabında, bu səninlə Allah arasında olan bir şeydir, dedi. Bir din adamının bunu deməsi mənə çox gülməli gəldi. O bizə evini gəzdirdi. Gəzərkən evdə üzərində Azərbaycan yazılan bir şüşə gördüm. Fətullah Gülənə bu nədir, dedim. Cavabında bildirdi ki, bunu iyiliyib sakitləşirəm. Mən də təyyarəyə minin, gedin də, niyə şüşəni iyiliyirsiz, dedim. Bu məqamda biri qolundan çəkib dedi ki, danışıqlarına fikir ver. O dəvətdəki siyasətçilər və iş adamları ilə mübahisə etdi. Daha sonra oradan ayrıldım. Məsimov bildirib ki, o dəvətdən sonra Fətullah Gülən cəmaatının hədəf taxtasına çevrilib. Məhkəmə sədri Gülənin ona təsbih verməsi ilə bağlı sual ünvanlayıb. Məsimovun cavabı isə belə olub. O təsbihi 1000 dollara satdım. FETÖ-nun heç bir qurumuna yardım etməmişəm. Mən Türk milliyyətçisiyəm. Uşaqlarıma məni burada dəfin edin, deyirəm. Türk ədalətinə inamım sonsuzdur. FETÖ-nun dostu yox, düşməni olmuşam. Ailəm buradadır, qaçacaq yerim yoxdur. Bəraitimi və sərbəst buraxılmağımı istəyirəm. Məsimovun ifadəsindən sonra əlavə dəlillərin toplanması və məhkəməyə sənədlərin təqdim edilməsi üçün Mübariz Məsimovun məhkəməsi dekabrın 9-una qədər uzadılıb. Vətənim, düşünmədən vətənim, anam, atam. Hər şeyi qurban verirəm onların sağlığına görə.